yanvar-oktyabr aylarında qeyri-neft sektoru üzrə özəl subyektlər 442,7 milyon dollarlıq ixrac həyata keçirib. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzindən məlumat verilib. Belə ki, reytingə əsasən ilk yerdə 86,9 milyon dollar ixrac həcmi ilə Sokar Polimer MMC gəlir. Daha sonra 85,7 milyon dollar ixrac həcmi ilə Azərbaycan International Mining Company Limited şirkətinin Azərbaycan Respublikasındakı nümayəndəliyi 71,1 milyon dollar ixrac həcmi ilə Land Logistic MMC, 54,2 milyon dollar ixrac həcmi ilə MKT İstehsal Kommersiya MMC, 27 milyon dollar ixrac həcmi ilə Sunfood MMC şirkətləri ilk 5-likdə qərar tutublar. Eləcə də siyahıda Global Trade Group MMC, Fruit Store MMC qeyri-neft sektoru üzrə ixrac həyata keçirib. Bu şirkətlərin ixrac həcmi ötən ilin eyni dövrü ilə müqayisədə artım təşkil edib. Müvafiq dövr ərzində Baku Steel Company MMC-nin 24 milyon dollarlıq qeyri-neft sektoru üzrə məhsul ixracında ötən ilin eyni dövrü ilə müqayisədə 3,2% azalma müşahidə olunub. Nərmin Aydınqızı, Baku TV.